Milli Məclis QHT-lərə aid qanunlara 50 düzəliş 8 əlavə edib. Vətəndaş cəmiyyəti bunu təzyiq kimi qiymətləndirir. Azərbaycanda qanunvericiliyə son dəyişikliklər vətəndaş cəmiyyətinin fəaliyyətinin kəskin məhdudlaşdırılmasına yönəlib. Hökumət vətəndaş cəmiyyəti ilə bağlı beynəlxalq öhdəliklərini yerinə yetirmir. Beynəlxalq təşkilatların adından imitasiya məqsədi ilə istifadə edir. Vətəndaş cəmiyyəti öz hüquqlarının müdafiəsi uğrunda mübarizəni dərinləşdirməli, beynəlxalq təşkilatlarla əməkdaşlığı genişləndirməli, hökumətlə dialoq aparmalı. Vətəndaş cəmiyyəti təzyiqlərə qarşı mübarizə aparmaq, monitorinqlər keçirmək, hesabatlar hazırlamaq, beynəlxalq təşkilatlarla əlaqələr qurmaq məqsədi ilə daimi fəaliyyət göstərəcək işçi qrupu yaradacaq. Bugün Milli və Beynəlxalq Araşdırmalar Mərkəzinin, Hüquq Təşəbbüsləri Mərkəzinin dəstəyi ilə Azərbaycan sivil cəmiyyətinin durumu və gələcəyi mövzusunda keçirilən konfransın əsas mövzusu bunlar olub. Milli Məclis dekabrın 17-sində hüquqi şəxslərin dövlət qeydiyyatı və dövlət reyestri haqqında, qeyri-hökumət təşkilatları haqqında, qrant haqqında qanunlara və inzibati xətalar məcəlləsinə 8 əlavə 50-yə dək düzəliş edib. Əlavələrin 7-si cərimələrin artırılması, 1-i isə QHT-lərin fəaliyyətinin 1 il müddətinə dayandırılması ilə bağlıdır. Düzəlişlər isə vergi qrant sənədləri, üzvlərin hüquqları, sənədləşmə və məsuliyyətə cəlb etmənin dairəsinin genişləndirilməsini nəzərdə tutur. Eyni zamanda xarici QHT-lərin fəaliyyətinə ciddi maniə olacaq düzəlişlər edilib. Azərbaycanda vətəndaş cəmiyyətinə təzyiqlər güclənməkdə davam edir. Vətəndaş cəmiyyətinin təzyiqlərə qarşı effektiv mübarizə metodu yoxdur. Milli və Beynəlxalq Araşdırmalar Mərkəzinin rəhbəri Leyla Əliyeva qeyd edib. 4 il əvvəl BMT-nin Azərbaycana cəmi 40 tövsiyəsi var idisə, hazırda bu iradlar 162-yə çatıb. Hökumətin BMT-nin tövsiyələrinə cavabı da imtina xarakteri daşıyır. Vəziyyət o qədər mürəkkəbdir ki, vətəndaş cəmiyyəti bütün imkanlarından istifadə edib mübarizə aparmalıdır. Baskılar güclənib, insan və maliyyə resursları tükənmək üzrədir, dəstək verənlər azalıb. Qanunvericiliyə son dəyişikliklər isə QHT-lərin və xarici QHT-lərin fəaliyyətini qeyri-mümkün edir. Hüquq maarifçiliyi cəmiyyətinin rəhbəri İntiqam Əliyev bildirib. Çıxışlarda beynəlxalq təşkilatların fəaliyyəti ilə bağlı tənqidlər səslənib. ABŞ-ın Beynəlxalq İnkişaf Agentliyi USAID vətəndaş cəmiyyətinin inkişafı ilə bağlı milyonlarla dollar qrant ayırıb. Bu qrantların kimlərə verildiyi və vətəndaş cəmiyyətinin inkişafında rolunun nə olduğu barədə monitorinq aparılmalıdır. İqtisadi Əlaqələr Mərkəzinin rəhbəri Qubad İbadoğlu qeyd edib. Forumda yanvarın 15-dən martın 15-nə dək müxtəlif aksiyalar, konfransların keçirilməsi, cəmiyyətin məlumatlandırılması kampaniyalarının aparılması ilə bağlı təkliflər səslənib.